أعوذ بالله من الشيطان الرجيم. بسم الله الرحمن الرحيم. الحمد لله رب العالمين، والصلاة والسلام على نبينا محمد وعلى آله وأصحابه أجمعين. أما بعد. Esselamu Aleyküm ve Rahmetullahi ve Berekatuhu. Bəli, huzur olmayan evlər adlı silsilə dərsimizin növbəti hissəsi zülm etmək barəsində olacaq. Yəni, evimdə huzur yoxdur, əminamanlıq yoxdur, sevgi qalmayıb. Görəsən səbəbi nədir? Ehtimallardan biri də bizim edə biləcəyimiz zülümdür. Zülüm. Dəyərli dinləyici, zülüm bilirsiniz ki, Allahın hətta özünə qadağan etdiyi bir əməllərdəndir. Necə ki, Əbu Zər radiyallahu anhunun Resulullah'dan rəvayət etdiyi hədisdə qudsi hədisdir. Allah belə deyir: Ya ibadi, inni harramtu zulmə alə nəfsi və cealtuhu beynəkum muhrimə, fələ tazlimu. Ravahu Muslim. İmam Müslim'in rəvayət etdiyi bu hədisdə Allah belə buyurur: Ey mənim qullarım, mən zülümü özümə haram etmişəm və beləliklə də sizə də zülmü haram edirəm. Heç kəsə zülm etməyin. Dəyərli insanlar, zülm haqsızlıq deməkdir. Hətta bəzən öldürmək də zülm deyil. Düşməni öldürdünsə, sənə hücum edib və yaxud da səni öldürmək istəyəni öldürdünsə, bu zülm deyil. Bu döyüşdür. O bura planlı gəlmişdi və öldürdün və yaxud da ki, cinayətkarın cəzası verilir. Bu zülm deyil. Zülm haqsızlıqdır. Yəni, bir insanın qeybətini etmisən, sözünü danışmısan, eybini başqa yerdə açmısan. Bu zülümdür. Böhtan atmısan, bir xanıma və yaxud da ki, bir bəyə böhtan atmısan, onun həyatını korlamısan, onun düzənini korlamısan, onun etibarını korlamısan və yaxud da malını almısan, ona aid olan bir şeyi, torpaqdırmı, puldurmu, minikdirmi, evdirmi, hər nədirsə zəbt etmisən. Və yaxud da ki, onu eybləri ilə alçatmısan. Misal üçün, çolaq filan kəs və yaxud da ki, kör filan kəs, eybi ilə deyirsən və yaxud da ki, keçmişdə, cəhalət dönəmində nöqsanları olub, onun nöqsanları ilə onu tanıtdırırsan. Bax, bu zülümdür. Xəyanət zülümdür. Birini sevdin, güya sevirsən kimi və sonra sən demə sevmirmişsən kimi onu yarıda buraxıb da adına ləkə gətirib də sonra da onun həyatını korlayırsan. Bunların hamısı zülümdür. Dəyərli dinləyici, siz illərcədir eyni bu dərslərdə iştirak edirsiniz və biri-birimizi hər halda müəyyən məna, müəyyən qədər metodlarımızı, xarakterimizi bilirik. Baxın, dəyərli insan, sən, mən, əgər biz düzəlmək istəyiriksə, bu eşitdiklərimizi, yox, bu mən deyiləm, demə. Siz bilirsiniz, bizim metod budur. Yəni, özünü o yerə qoya bilməsən, islah olmayacaqsan. Çünki sizə bu dərsi hazırlayarkən belə, bütün saydıqlarım üçün özümü orada görmürəmsə, hətta onu sizə danışmamda belə bərəkət olmaz. Çünki biz özümüzü o yerə qoya bilməliyik. Mən zülm etmişəm. Filankəsə etdiyim doğru deyil idi. Çaş ki, bunu etməyəydim. Necə düzəldim, necə islah edim, necə aramı düzəldim. Bax, bunu öz üzərimizə götürmədikcə bizim problem həll olmur. Baxın, biz problemin çarəsini axtarırıq. Bəzi insanlar var, həkimə gedir müalicə üçün.
həkimə dərdini tam demir. Soruşanda ki, niyə demədin bunu ona? Deyir, utandım deməyə. Bəs niyə dərmana getmirsən ki? O sənə çarə edə bilməyəcək ki. Sən ona lazımı səbəbləri deməmisən. Səndə yaranan bu, tutaq ki, sinir pozğuntuluğun əsli səbəbini deməmisən ki, sən filan işi görürsən. Bəlkə o korluyur səni. Bəli, baxın, necə həkimə əgər dərdimizi düz deməsək, dərdimizə dərman tapılmırsa, eyni zamanda dəyərli insanlar, biz burada da nöqsanı özümüzdə tapmasaq, həmən problemi düzəldə bilməyəcəyik. Əmin amanlığı istəyirsənsə, Allah şahiddir. Sən zülmü qaldır, etdiyin zülmü düzəlt, yəni qırdığın qəlbi birləşdir, halallığı al, işivi səhmana sal, gör necə evində dəyişiklik baş verir. Yəni, əgər budursa səbəb, zülm ola bilər. Hər birimizin həyatında zülm var. Zülm etməyən insan yoxdur. Biz ən çox sevdiklərimizə özdə zülm edirik. Zaten zülm sevdiyin tərəfdən gəlir sənə. Misal üçün, bizə düşmənlərimiz zülm etmir. Çünki edə bilmir. Niyə? Çünki mən onu buraxmıram ki qəlbimə. Bilirəm ki, düşmənimdir. Dostum deyil ki. Zülmü edir könlünə buraxdığın, sevdiyin, qayğısına qaldığın, onun üçün həyatını verdiyin sənə zülm edir. Övlad kimi, bəzən valideyn edir, bəli, bəzən valideyn zülm edir, bəzən övlad zülm edir, bəzən qardaşın, bəzən bacın, bəzən uzun illər birlikdə həyat sürdüyün həyat yoldaşın. Yəni, hər kəsdə bunların hər birində ola bilər. Zülm zaten bunlardan olsa zülm olur. Çünki sən bunlara qarşı özünü qorumursan. Sən özünü bunlara dostu görürsən deyə qorumursan. Yoxsa qorusaydın o sənə bu zülmü edə bilməzdi. Ona görə dəyərli insanlar, biz özümüzü incələyək ki, mən kiməsə nəsə etmişəmmi, bəlkə onun cəzasını çəkirəm. Bəli, bəlkə onun cəzasını çəkirəm. Allahın Resulü sallallahu aleyhi və səlləm buyurur ki, əgər bir insanın torpağından bir qarışa müdaxilə edərsə, bir qarış. Qiyamət günü Allah yerin 7 qatının bir qarışını onun boynuna qoyar və ona deyər, indi daşı bunu. O da onu daşıya bilməz, altında əzilər. Təsəvvür et, həmən o bir qarış qədər yerin 7 qatını. İndi Allah bilir bu nə işgəncədir, bu necə əzabdır. Niyə? Çünki daşıya bilməyəcəyin şeyə niyə müdaxilə etdin? Niyə kiminsə həyatını korladın? Ona müdaxilə etdin. Məsələn, bəzi insanlar küçəyə müdaxilə edir. Yəni, çəpərini küçəyə tərəf daraldır. Halbuki küçədəki bunun müdaxilə elədiyi yer insanların gəliş-gediş yerləridir. Yəni, onlar səkidir. Yəni, burada nə var deyib, mənə lazımdır deyib, bir qarış, 2 qarış üçün gör öz həyatında nəyi öz önünə atır. Və ola bilsin ki, bir insanın başına, onun daraltdığı yerdə bir sıxıntı gəlsə, bəlkə də sənin başına gələn müsibət oradandır, heç sənin ağlın belə kəsmir onu. Ki, bu haradan gəlir bu bəla evimə? Bu huzursuzluq haradan gəlir? Allahın Resulü sallallahu aleyhi və səlləm buyurur ki, ey Allahın qulları, zülm etməyin, unutmayın. Məzlum, kafir olsa belə, məzlum ilə Allah arasında pərdə yoxdur. Yəni, onun bədduası heç yubanmaz, gedər ünvanına çatar. Zülm etmə, özümüzü incələyək. Çünki biz insanıq, bəzən hətta sevimli günlərimizdə belə güya sevinirik deyə, bu sevincin içində bəzən başqasının haqqına giririk. Yəni, güləcəyik deyə kiminsə evlərini açırıq. Biz gülürük burada, o isə orada ağlayır ki, onun nöqsanlarını danışırlar. Bax, onun göz yaşı Allah üçün çox dəyərlidir. Çünki
Allah ən güclü olduğu halda, heç bir varlığa möhtac olmadığı halda o heç vaxt zülm etmir. Yəni o bizə zülm etsə, kim Allaha nə deyər ki? Kim deyər ki, niyə belə edirsən? Deyən nəyi qazanar ki? Cəhənnəmi qazanar. Allaha demək olar ki, düz eləmirsən, bu düz deyil, niyə belə edirsən? Yox. Danışarsan boş-boşuna, özünə cəhənnəm qazanarsan. Yaxşı, bu qədər olduğu halda Allah əgər zülm etmirsə, Allah Firon kimilərə çörək verib, Allah Nəmrud kimilərə ailə, övlad, xəzinələr verib. Yəni, hamını bir yolla dolandırır. Heyvanları belə yedizdirən Allah. Deməli, o zülm etmirsə, biz kimik ki zülm edək? Özümüz çarəsiz, zəif olduğumuz halda. Hətta növbəyə müdaxilə etmək qədər belə. Zülm etmə. Gəlmisən növbəyə, növbənə qal. Filənkəs şəhid ailəsidir. Allah sənin öləninə rəhmət eyləsin. Onun yerini cənnət eyləsin. Olsam belə, əgər bu sənin hüququndursa, yəni bu rəsmən belə qəbul edilib, insanlar da buna razılaşıbsa, bu başqa. Amma yenə də belə gəlsən əgər, gəldin gördün növbədir, orada zəif var, orada qoca var, mən şəhid ailəsiyəm deyib önə keçmə. Çünki orada bir nəfər elə bir durumda ola bilər ki, o səndən qat-qat aşağıdır, şəhidi olmasa belə. Yəni onun həmin vaxtki durumuna görə zülm etmə. Ola bilər ki, qanun sənin tərəfində olsun. Sənə heç kəs heç nə deyə bilməsin, o öz içində bunun əzabını çəksə. Yəni ona görə də hətta sənin səlahiyyətin olsa belə diqqətli ol. İlla ki məmurlarımız, vəzifəlilərimiz, zənginlərimiz, dəyərli insanlar, dəyərli məmurlar, dəyərli rütbəlilər, Allahdan qorxun. Vallahi sizinlə sıradan insanın arasında bircə geyiminiz var, fərq. Yəni sənin əynindəki o rütbəni, o ünlü formanı çıxardandan sonra səninlə yoxsulun arasında heç bir fərq yoxdur. İnsan olaraq eyni insanlarıq. Geyimini geyinəndən sonra sənin rütbən olur və yaxud da ki, sən vəzifəli olursan, sən dövlət idarə eləyirsən, sən toplum idarə eləyirsən. Onları səndən alandan sonra sənin kimliyin odur. Yəni, əgər sənin əynindən o geyim çıxandan sonra sənin yenə də hörmətin varsa, bax, o zaman sən insansan, sən möminsən. Çünki sənin o ünlü formanı çıxardandan sonra, yəni paltarını dəyişəndən sonra sən yenə də sevilirsən. Bax, odur sənin dəyərin. Əgər dəyərini bilmək istəyirsənsə, formada özünə dəyər vermə. Məzlumların yanında ol, zəif insanların yanında ol. Hətta vəzifəlisən belə, növbəni gözlə, sözünü gözlə. Hətta səndən zəifi, sənə haqsızlıq eləsə, ona gül, ona sevinç gözləri ilə bax. Narahat olma, sən alçalmayacaqsan. Sən bununla alçalmazsan, əksinə ucalarsan. Dünyada da, Allahın yanında da. Ona görə də, amma bu əksinədir. Biz belə başa düşürük. Bugündən mən vəzifəyə başladım. Vəssalam, bundan sonra qəbuluma gələnlərdir, mənə ehtiyacı olanlardır, onları sürükləyəcəyəm bu qapının ağzında. O zaman sən bilginən ki, sənin qəti dəyərin yoxdur, sən Allah qatında rəzil bir durumdasan. Və onu sənə Allah qiyamət günü yaşatmayacaq. Xeyr, bu yanlış düşüncədir. Qaldı qiyamətə. Heç vaxt, heç bir cəza qiyamətə qalmır. Bax, bəzən özümüz də bilmədən sıxıntılar yaşayırıq. Bax, onun səbəbi sən demə zülm etmişəm odur. Dəyərli insanlar, zülm Allah buyurur ki, qiyamətin qaranlıqlarındandır. Zülm qaranlıqdır. Qaranlıq bilirsiniz nədir? Bəzən dünyada bir bəlaya düşməkdir. Allahım, bu hardan gəldi? Allahım, bu nədir mən yaşayıram? Ağıl qalmır yerində. Huzur yoxdur. İnanılmaz yerlərdən problem çıxır. Yəni, ağlına gəlməyən yerlərdən problem çıxır. Bəla üzərinə gəlir.
sanki lənətə düçar olub. Bəli, bu lənətdir. Lənət. Allah qorusun. Lənət bir qara yeldir. Hara girir, oranı məhv edir. Oranın düzənini pozur. O bizim evimizdə ola bilər. Sağlamsan, pulun var, başqa heç bir sıxıntı yaratmırsan, amma qəlbləri barışdıra bilmirsən. Bir türlü evində sevinç yarada bilmirsən. Sən demə, etdiyin zülmün bədduvasıdır. Tutub səni. Bax, bu ola bilər. Ona görə, əgər həqiqətən də biz düzəlmək istəyiriksə, başlayaq düzəlməyə. Necə gözəl demişdir Demokrit. Etdiyin yanlış əmələ peşimansansa, sən bilginən ki, qalan həyatını xilas edirsən. Bəli, sən peşiman olsan, islah olsan, qalan həyatın xilas olacaq. Yəni, nur gələcək evinə, sevinç gələcək evinə. Gözləmə, özü düzələr. Əcəb etdim, o deməyərdim, mən də deməyərdim. Bəzən olur ki, hətta o əks tərəf də müəyyən qədər xətakardır. Amma sənin dözmən səni ucaldardı, dözsəydin. Dözmədin və sənin onun üzərinə getməyin, halbuki sən düz göstərdin. Yəni, onun bir problemi var idi. Amma sən aşırı cəza verdin. Aşırı cəza. Aşırı cəza da zülümdür. Yəni, hətta cəzanın da ölçüsü var. Cəzanın da ölçüsü var. Xətrinə dəymişdi, bir şapalaq vurdun qulağına, bitdi. Yox, şapalaq vurdun, dözmədin, işdən çıxartdın, dözmədin, onun əlində olanları alırsan, hirsin yatmır. Bu zülümdür. Bu qədər deyil. Çünki onun əlində olan onun deyil. Onun həyat yoldaşınındır, onun övladlarınındır. Yəni, sən gör nə qədər insana zülm edirsən, bir öz intiqamını almaq üçün. Həmin adam günahkar idi, onun övladı günahkar deyildi. Onun övladı evində göz yaşı tökürsə, acından ağlayırsa, bax, o göz yaşlarının cəzası kimin ayağına yazılmalıdır? Ona görə dəyərli insanlar, Allah Quran-ı Kərimdə buyurur ki, İnna Allaha la yazlimun nase şey'a. Yunus surəsi 44-cü ayə. Allah heç vaxt, heç kəsə zülm etmir. Deməli, biz edirik. Biz zülm edib, birinin düzənini pozuruq, sonra da o düzənsizlik bizim evimizə bəzən girə bilir. İş yerimizə girə bilir. Ona görə dəyərli insanlar, özümüzə yaxşı baxaq, çəki düzən verək, bir incəliyək, görək nə etmişik. Əgər bir şey tapa bilirsənsə, anında heç utanmadan, həya edirəm, mən necə gedim deyim, xeyr, bunları düşünmə. Sən gələcəyini xilas et, həyatını xilas et, evini xilas et, get halallıq al. Ya da o işi islah elə. Bəlkə də deməli söz deyilsə, get həmin adama elə yaxşılıqlar et ki, ona etdiyin zülm unudulsun. Yəni, zülmü qaldır, üzərində zülmü saxlama. Zülm dünyada da bəladır, cəzası vardır, ahirətdə də cəzası vardır. Bir sözdə deyim, dərs tamamlanır. Baxın, bir gün və bəzən olur, bir zülm xalqa qədər sirayət eləyə bilir. Bir gün Roma papası, bu 1239-cu ildə baş verir, 9-cu Qriqorinin vaxtında. O zavallı, başı pozuq insan, dindar, qərar qəbul eləyir və kilsədə elan edir ki, qara pişik məlundur, şeytandır. Harada qara pişik gördünüz, öldürün, özü də ölümün sərhəddi yoxdur. Hansı cəzanı istəyirsiniz, verin, siz şeytana cəza verirsiniz. Bunu sadə, sıradan insanlara demək olar. İnsanlar tökülürlər çöllərə. Biri pişiyi tutur, yandırır. Kimisi pişikləri tutur, suda boğur. Pişiyin ən qorxduğu şeydir su və yanmaq. Və pişiklərə belə cəza verirlər. Və pişikləri yollarda kim tutur, öldürür. Xülasə, qısa müddətdə Romanın çöllərində bir pişik belə tapılmır. Bütün pişikləri öldürürlər. Baxın, Allahın lənəti hazırlanır. Çünki zülm 5 gün, 10 gün, 1 ay, 3 ay, 5 ay dayanmır. Bir islah olmur.
biri çıxıb demir ki, ey insanlar nə edirik? Allahın yaratdığını niyə biz öldürməliyik? Yəni o heyvandır, niyə öldürməliyik? Bax, demədən etdilər. Xülasə bir gəmi gəlir Romaya, ticari gəmisi. Ticari gəmisi ilə taun xəstəliyi gəlir. Taun xəstəliyi siçovul vasitəsilə yayılır şəhərə. Siçovullarla gəlir taun. Siçovulları yeyən heyvan nədir? Pişiklər. Bax, Allahın cəzası başlayır. Pişikləri öldürdülər, Allah həmən yerdən onları vurdu. Misal üçün, başlarına daş yağdırmadı. Onlara elə cəzanı verdi ki Allah. Onlar dedilər, aman Allahım, biz bildik bu nəyin cəzasıdır. Biz pişikləri öldürdük, indi bu siçovulları tutan heyvan yoxdur. İt siçovul tutmur ki. Nəyinə lazımdır ki? Yəni o onun ovu deyil də. Onu da bacarmır, heç lazımı qədər də bacarmır. Çünki pişiklərdir, həm dırnaqları ilə siçovulu tuta bilir, caynaqları ilə, həm də ki, pişiklərin öz bədənində elə parazitləri var ki, o taun xəstəliyin parazitlərini öldürür. Yəni Allah onu aşılamışdı sanki. Amma it isə taun heyvanını yesə it də ölür. Amma bu pişikdə olmur. Allah pişiyi onun üçün. Xidmətlərindən biri də budur. İnsanlar arasında taun xəstəliyin yaranmasının qarşısını alan heyvanlardan sayılır. Taun xəstəliyi elə yayılır ki Romaya, qısa müddətdə 25 milyon insan küçələrdə can verir, çürüyür, xəstəlikdən ölürlər. 25 milyon. Həmən bu 25 milyon rəqəmi, bəlkə bugün yəni insanlar çoxdur, belə də problem deyil. 25 milyon həmən vaxt Romanın yarı xalqı idi, yarı xalq. İnsanların yarısı qırılır bu bəladan. Və amma neçə illər də bunun xəstəliyi sürür, yerdə qalan insanlar da bunun əzabını çəkirlər. Baxın, bu dərdin dərmanı hardadır? Bax, indi danışdığımız problemin həlli hardadır? Allahım, mən nə etmişəm? Bu niyə gəldi başımıza? Niyə Allah bizə zülm etdi? Bu xəstəlik niyə gəldi? Bax, tam ünvansız yerdə axtarışdır. Ünvan, heyvanları öldürdünüz. Zülm etdiniz, Allah da sizə elə həmən heyvanın qarşısını alacaq problemlə bala verdi. İndi biz də belə, dəyərli insanlar. Bəzən zülmü edirik, sonra bilmirik hardan gəlir bəla. Bax, bilsən, tövbə etsən, islah olsan, ola bilsin ki, qabağı alınsan. Allah bizi hidayət etsin, Allah evimizə əmin amanlıq versin və bu dərsimiz bir dərsdə qalıb, ondan da bu dərs tamamlanacaqdır. Diqqətli olun, eşitdiklərimizi həyatımızda tətbiq edək. Vəssalamu aleykum və rəhmətullahi və bərəkatuhu.